Elədir ki, üzr istəyirəm, yeni doğulmuş körpəcəyi bəzəmək. Maşın bəzəmək. Maşını bəzəmək, ev bəzəmək. Hə, laf. Mənim maşınları bəzəyirik. Arxa parfesində, qabaq kapotunda aramıza xoş gəldi. Ya sizin istədiyiniz söz yazırlar. Çox xoşum gəldi. Və sus ekorlarımız var ki, misal üçün. Oğlan da qızdır. Onu deməyim ben. Necədir belə? Hə, gözəl. Sadında burada uşağın şəkilini bəzəyir. Gözəl, xoşum gəldi, gözəl. Siz sonra deyəndə oğlan da qızı biz rənglərini ona. Mən deyərəm onu sizə. Aha. Çox gözəl xoşuma gəldi. Bu pankartlarımız var, məsəl üçün yeni dolmuş şamar. Bu hansı o sözlərdən? Hamısı, hamısından var. Xoşuma gəldi. Başqaları da var. Bax yaxşı. Yəni xoşuma gəlmiş. Sizə inşallah nə vaxta lazımdır buna? Mən inşallah bu yaxınlarda bir maşın almaq istəyirəm özümə. Sonra da inşallah bir qız tapıb ailə həyatı quracağam. Taksi 2 ilə gələcəm də. Necə 2 il? Hələ evlənməmişəm. Yəni dur. Yox, evlənəcəm də niyə deyirsən?